Hər vaxtınız xeyir. Yeni iş həftəsində xoş gördük. Bu həftədə missiyamız dəyişməyəcək. Sizin bizə ünvanladığınız şikayətləri sujet halında görmək imkanınız var. Şikayətlərinizin bizə çatmağını istəyirsinizsə, bunun iki yolu var. Birincisi, poçt vasitəsilə, belə ki, ətraflı izahını verdiyiniz şikayəti məktub formasında Bakı şəhəri Nərimanov rayonu Əhməd Rəcəbli küçəsi 221-ə göndərirsiniz. Məktubda özünüz haqqında yazmağı və əlaqə nömrənizi göstərməyi unutmamaq şərti ilə. İkinci üsul isə qaynar xəttimiz olan 055-510-0202-dir. Bu nömrə zənglər üçün deyil, WhatsApp vasitəsilə şikayətlərin qəbulu üçündür. Bu nömrəyə video formatda şikayətlərinizi də göndərə bilərsiniz. Beləliklə, başlayırıq. Ötən həftə Sabunçu rayonu Pirşağı qəsəbəsində yaşayan 8 övladı olan ailə haqqında məlumat vermişdik. Ailənin yaşayış yeri ilə bağlı problemi var idi. Deyəsən, bu problem həll olunmaq üzrədir. Belə ki, ailəyə yeni ev tikilir. Əməkdaşımız İlkin Abbas yenidən həmin ünvana yollanıb, evin tikintisi ilə bağlı başlayan işlərlə tanış olub. Bu xoş görüntüləri birlikdə izləyək. Uşaq da oldu, sana da xoşu gəldi, evladdır da yani. Problemlər girdabında batan Hüseynovlar ailəsi. Əvvəla bu ailə haqqında qısaca məlumat verim. Yəqin ki, bu ailəni yaxşı tanıdınız. Hüseynovlar ailəsi 20 ildir tövlədə məskunlaşıb. Özü də nə az, nə çox, düz 8 uşaqla birlikdə. Ailənin vəziyyəti göz önündədir. Uçuq sökü, bu şəraitsiz evdə yaşayan, ümidə hər yerdən üzülən ailə çarəni verilişimizə müraciət etməkdə görmüşdü. Keçən həftə, yəni 25 iyun verilişimizdə Hüseynovlar ailəsinin problemini işıqlandırmışdıq. O Hüseynovlar ailəsi ki, onlar 20 ildən çox idi tövlədə 8 uşaqla birlikdə acınacaqlı vəziyyətdə yaşayırdılar. Niyə görə keçmiş zamanda danışıram? Çünki demək olar ki, artıq ailənin problemi öz həllini tapmış olub. Çünki sujet efirdə yayımlandıqdan sonra ailəyə yardımlarla bağlı verilişimizin qaynar xəttinə bir çox zənglər daxil oldu. Və Abadlıq MMC tərəfindən isə ailə üçün yeni ev tikiləcək, yeni evin tikintisinə bir neçə gün sonra start veriləcək. Və biz də bu şad xəbəri, bu xoş, sevincli xəbəri ailəyə təqdim etməyə gəlmişik. Hər döyülən qapı bu ailəyə ümid gətirir. Elə biz də bu xoş xəbəri verən kimi sevinci yerə göyə sığmayan ailə üzvləri öz təşəkkürlərini verilişimizə belə ifadə etdilər. Uşaqlar sevinəcək, uşaqlar ağ günə çıxacaq. Yəni bunlar da bir normal insan kimi yaşayacaqlar. Allah köməyiniz olsun, canınız sağ olsun. Nə deyim vallahi, sevindiyimizdən belə bilmək nə deyək, belə təntimişəmiş vallahi. Allah köməyiniz olsun. Çox sağ olun. Allah köməyiniz olsun. Sevincimizdən bilmirik nə deyək də. Yəni, Allah köməyiniz olsun. Eləyən insanların da, sizin də, hamısının da kömək olsun. Allah çox sağ olun. Əziyyət çəkdiniz. Evin tikinti və söküntü işləri ilə bağlı əraziyə ilk dəfə baxış keçirildi. Evin tikintisini icra edəcək şəxslər evə baxış keçirərkən ailə sevindiyindən nə edəcəyini bilmirdi. Ərazi üzrə məsul qurum olan Pirşağı qəsəbə icra nümayəndəsi Məhərrəm Mehrəliyev də ailənin vəziyyəti ilə tanış olmaq üçün sözü gedən ünvana gəlmişdi. Məhərrəm müəllim deyir ki, burada görüləcək ilk iş ailəni və 800 uşağı müvəqqəti olaraq ərazidən köçürməkdir. Deməli, rayon rəhbərliyinə tapşırıq elə, biz burada genə küsən dediyim oldum. Sonra bu, sizin də müraciətdən sonra bu evin deməli qəzalı vəziyyətdə, yəni pis vəziyyətdə olduğunu mən gözlərimlə gördüm. Həmin bu gördüyümüz bu evi söküb, yenidən yerisində deməli tikib bu ailəyə Dilavuz xanımgilə təhvil veriləcəkdir. Gördüklərimdən ilk olaraq onu deyə bilərəm ki, bu tövlə sökülərək yerində kürsülü 3 otaqlı ev tikiləcək və qısa zamanda ailənin istifadəsinə veriləcək. İşlər tam sürəti ilə davam edərsə, 2 ay müddətinə tikinti işləri tam yekunlaşacaq. Beləliklə, problem verilişi daha bir gözəl hadisəyə vəsilə oldu. Əminəm ki, növbəti reportajımız Hüseynovlar ailəsinin yeni evindən olacaq. Yasamal rayonunda həm sakinləri, həm də yaxınlıqdan keçənlər üçün təhlükəli olan 2 bina var. Həmin binaların aqlay örtüyü qoparaq yerə tökülür. Bu günlərdə yenidən oxşar hadisə yaşanıb, xoşbəxtlikdən hadisə gecə saatlarında baş verib. Amma bina sakinləri həyəcan təbili çalır. Çünki bu kimi hallar hər an baş verə bilər. Növbəti sujetimiz elə bu barədədir. Yasamal rayonu Zivər bəy Əhməd bəy 12 və Əli bəy Hüseynzadə 64 ünvanında yerləşən binalar
bu ərazidən keçən hər kəs üçün real təhlükə hesab oluna bilər. Belə ki, binaların fasadı üzlənmiş aqlaydaşlar zaman-zaman qoparaq yerə düşür. O yerə ki, oradan gündə yüzlərlə, minlərlə insan keçir. Doğrudur, hələ faciə yaşanmayıb. Bəli, hələ. Çünki bu səbəbdən faciənin olmayacağına bugün heç kim zəmanət verə bilməz. Möhkəmlənmə yoxdur. İndi özünüz də baxsız görürsünüz. Heç birisi nə orada bir bərkimə işi var, nə bir yer, elə yerlər var, sement də tökülmür, heç beton da tökülmür. Ona görə də hər gün biz şeydən də baxırıq və Allaha dua edirik ki, ay Allah bir hadisə baş verməsin. Amma hadisə qaçılmazdır. Yağışlı və küləkli günlərdə bina sakinlərinin qorxusu 1-ə 1000 artır. Belə ki, bu günlərdə daşların qopma ehtimalı yüksəlir. Sakinlər qopmaq üzrə olan daşlar gördükdə tez əlaqədar qurumlara məlumat verir, bina nəzarətçisi şəxsən alpinistlər qrupunu dəvət edir. Onlar təbiətdən öncə daşları təhlükəsiz formada binadan qoparırlar. Hər gün çıxanda, baxanda nəzarət edir, görəsən orada qabarma var, harada çat var, düşən var. Onunca adam çağırır, alpinistləri gəlirlər, baxırlar, bir özümüz ölçü götürürük. Bu qədər gedə bilməyəcək də. Nəzarətçi Ələddin Əliyev deyir ki, binaların üzlənməsi 2008-ci ildə baş tutub. Hətta bizə həmin inşaat işi ilə əlaqədar müqavilənin nüsxəsini də təqdim etdi. Müqavilə ilə tanış olarkən diqqətimizi çəkən bir məqam oldu. Üzlük daşlar vuran şirkət gördüyü işə 50 il müddətinə zəmanət verir. Bu müddət ərzində baş verə biləcək hər hansı hadisəyə görə məsuliyyəti üzərinə götürür. Baxmayaraq ki, indi müqavilədə adı olan o şirkəti tapmaq müşkil məsələyə çevrilib. 2008-ci ildə bu aqlaydaşlar bura düzülüb. Bir İran şirkəti bu işləyir burada, əsas bir İran şirkətinin. Orada bir fiziki şəxslə müqavilə bağlayıblar aqlaydaşların üzlənməsi. Bu aqlaydaşlar üzlənəndən sonra, bir 2010-cu, 11-ci ildən sonra başladı aqlaydaşlar hərəkət edib tökülməyə. Biz də gördük ki, aqlaydaşlar tökülür və neçə dəfə müradiyyət elədi ki, ona bir köməklik eləsinlər. İndiyə qədər heç kim gözləyir. Bugün də təsadüfən elə, bugün də aqlaydaşlardan düşdü. Özünüzdə şahid süsü və çəkdüzdə bucaqdaşdı. İndi xaş edirlər ki, bizə köməklik eləsinlər. Nə, hansı yolundan bir hadisə baş versə eləsə, buna kim cavab verəcək, nə edəcək? Bizə yol göstərsinlər, biz köməklik eləsinlər, biz bu işi aradan qaldıraq da. Məsələ ilə əlaqədar Fövqəladə Hallar Nazirliyi ilə əlaqə saxladıq. Nazirlikdən bizə bildirdilər ki, xüsusi riskli xilas etmə xidmətinin əməkdaşları tez-tez əraziyə cəlb olunur və ehtiyac olduğu halda qopmaq üzrə olan daşları zərərsizləşdirirlər. Nazirlik bundan başqa heç nəyə məsul deyil. Yasamal rayon Mənzil Kommunal Təsərrüfatı Birliyindən də təxminən oxşar cavab aldıq. Əlibəy Hüseynzadə 64 ünvanındakı bina kooperativ binadır, yeni tikilən MTK-dır. Həmin binada üzlük daşlarının tökülməsi ilə bağlı biz də məlumatlıyıq. Baxmayaraq ki, balans məsuliyyəti bizdə olmadığına görə biz həmin binaya xidmət göstərmirik. Ancaq Yasamal rayonun ərazisində olduğuna görə imkan daxilində biz də çalışırıq kömək eləyək. O müəyyən tökülmüş daşları, o qopmaq istəyənləri o səbətli binalarla, o qaldırıcı maşınlarla çalışırıq həmin daşları götürək ki, insanlar üçün təhlükə yaratmasın. Belə başa düşdük ki, bu məsələdə rəsmi qurumların işi sadəcə qopmaq üzrə olan daşları vaxtında aşkarlamaqdan ibarətdir. Biz də öz növbəmizdə yolu həmin ərazidən keçənlərdən daha diqqətli olmağı xahiş edirik. Vətən müharibəsi günlərində evi düşmən hücumu nəticəsində qəzalı vəziyyətə düşənlərdən biri də Ağcabədi rayon Boyat kənd sakini Solmaz xanımdır. Solmaz xanım iddia edir ki, dövlət komissiyası ərazidə olan bütün ziyan çəkmiş evlərə baxış keçirsə də, onların evi diqqətdən kənarda qalıb. Bölgədə fəaliyyət göstərən əməkdaşlarımız tamaşaçımızın şikayətini dinləyiblər. Verilişimizə Ağcabədi rayon Boyat kənd sakini Solmaz Məmmədova müraciət edib. Qarabağ büromuzun əməkdaşı Novruz Vəliyevlə görüşən şikayətçi iddia edir ki, 44 günlük vətən müharibəsi zamanı yaşadıqları yerin yaxınlığına düşən top mərmiləri nəticəsində evləri qəzalı vəziyyətə düşüb. Otaqların divarlarında yaranan çatlar səbəbindən isə ev hər an uça bilər. Gecə saatlarında evdə qorxu içində yaşayan ailə həyatlarının təhlükə altında olduğunu deyir. Solmaz xanım bildirir ki, müharibədən sonra kənddə dağılan evlərə baxış keçirmək üçün ayrılan komissiya onların evlərinə baxmayıb. Onlar da bu səbəbdən bir çox qurumlara müraciət edərək evlərinə baxış keçirilməsini və dəymiş ziyana görə təzminat verilməsini istəyib. Atılan toplar nəticəsində bizim evimiz belə qəzalı vəziyyətə düşübdür.
elə bir yine ki, müəyyən əşyalarımız sökülüb, qırılıbdı. Biz də kasıb ailəyik, düzəldə bilmirik də, imkanımız yoxdur özümüzün. Gəldirərkən digər kətlərdə, öz kəndimizdə də müəyyən evlərə, hamısına baxdılar, köməklik elədilər, bizə bir köməklik olunmadı. Nə o pul barəsində, nə bir yardım barəsində heç nə bizə köməklik olmadı. Xahiş edirik ki, bizim bu qəzalı evimizə, bizim kasıb evimizə əncam çəkəsiniz, köməklik eləyəsiniz. Hamımızda 5 nəfərik, anam da xəstədir. Atam da rəhmətə gedibdir. Qardaşım da fəhlədir, mən də fəhləyim. Köməkdən imkanımız yoxdur ki, düzəldək. Mən də xahiş edirəm ki, artıq dərəcədə bizim bu evimizə bir əncam çəkəsiniz, bizə köməklik eləyəsiniz. Bizim bura yataq otağımızı qəzalı vəziyyətdədir. Sizə xahiş edirəm, bizə kömək eləyəsiniz. Biz harada yaşayaq? Yata bilmirik də, gecələr biz burada. Qorxa-qorxa yatırıq. Məmmədovlar ailəsinin probleminə Ağcabədi rayon icra hakimiyyəti başçısının memarlıq və tikinti şöbəsinin müdiri baş memar Səfər Səfərov aydınlıq gətirdi. Boyat kənd sakini Məmmədova Solmaz Telman qızının şikayət əsasında bildirmək istəyirik ki, həmçinin işçi qrupu rayon ərazisində fəaliyyət göstərən zaman Boyat kəndində də fərdi yaşayış evlərinə, sahibkarlıq subyektlərinə baxış keçirilmiş forma birlər akt tərtib olunmuşdur. Ancaq Məmmədova Solmaz Telman qızı vaxtında məlumat vermədiyinə görə işçi qrupu tərəfindən o evə baxış keçirilməmişdir. Məlumat üçün bildirirəm ki, işçi qrupu işlədiyi dövrdə 12 noyabr, 5 dekabr tarixlərində hər bir vətəndaşın özünə və fərdi yaşayış evinə həssaslıqla yanaşmış, heç bir ayrı seçkiliyə yol verməmişdir. Hətta 18 may, 23 may tarixlərində 96 vətəndaşın yenidən müraciət əsasında Azərbaycan Respublikası Dövlət Şəhərsalma və Arxitektura Komitəsi, Fövqəladə Hallar Nazirliyi və aidiyyəti qurumunun nümayəndələri ilə təkrar baxış keçirilmiş, ilkin akt öz qüvvəsini saxlamışdır. O ki, qaldı, düzdür. Həqiqətən də elə insanlar olub ki, vətən müharibəsi zamanı fərdi yaşayış evlərində olmayıblar, hərbi hissələrdə olublar, kənar rayonlarda olublar. Bu evlərin 20-23 nəfərinə nəzərdə tutmaq olar ki, yəni öz tərəfimizdən baxış keçirmiş ki, bunlara komissiya yenidən fəaliyyət göstərəsə, baxış keçirlər. O ki, qaldı, əhalinin çoxsaylı müraciətləri var ki, bizim evimizə belə ziyan dəyib. Həmçinin Məmmədova Solmaz Telman qızı kimi araşdırma nəticəsində məlum olur ki, vətəndaşın fərdi yaşayış evinə və yatağının sahəsinə heç bir mərmi düşməmişdi. Mərmi düşməyən halda da bu evlərə baxış keçirəcək məlum olur. Tikinti norma və qaydalarına əməl olunmur. Bina tikiləndə onun bünövrəsi, bünövrə əsası yaxşı qoyulmuyub. Yəni karkas kəmər hissələri atılmayıb. Bina köhnəlməyə məruz qalmış. Ona görə də binanın daxilində müəyyən çatlar əmələ gəlmişdi. Bu da vətəndaşın öz hesabına həyata keçirilməsi nəzərdə tutulur. Bununla bağlı dövlətin elə bir vəsaiti yoxdur ki, mərmi düşməyən və yaxud da zərər çəkməyən hər bir vətəndaşın neçə nəfər adam sosial müraciətlərlə bağlı vəsait ödənilsin. Və ona görə də vətəndaşın qaldırdığı məsələ əsasızdır. Əgər yenidən işçi qrupu fəaliyyət göstərərsə, vətəndaşın fərdi yaşayış evinə bir də baxış keçirilə bilər. Odur ki, Solmaz Məmmədovaya bundan sonra ümid etmək qalır ki, dövlət komissiyası onun evinə də baxış keçirəcək və vəziyyəti düzgün qiymətləndirərək vətəndaşı narahat edən problemi aradan qaldıracaq. Bugünlük bizdən bu qədər. Siz isə işıqlandırılmasını istədiyiniz problemləri poçt ünvanımıza göndərməkdə davam edə bilərsiniz. Görüşmək ümidi ilə, hələlik.